Vətən yolunda canlarını fəda edən şəhidlərimizin adlarının əvəzləşdirilməsi üçün addımlar atılır. Bu dəfə isə Bərdə rayonunun Bəzirovan kəndində nəcib addım atılıb. Həm birinci, həm də ikinci Qarabağ müharibəsində şəhid olan Bərdəli igidlərin adları Bəzirovanda əbədləşdirilib. Ərazi bütövlüyümüzün qorunmasında qəhrəmanlıq göstərən igidlərimizin xatirəsinə ehtiram olaraq abidə kompleksi inşa edilib. Abidə kompleksinin açılış mərasimi təşkil olunub. Bərdə rayon Bəcirovan kəndi Qarabağ müharibəsində 3 şəhid verib. Onlardan 2 nəfəri Bəxtiyar Əhmədoğlu Əhmədov və Şahin Şahmalıoğlu Abdullayev 1991-1994-cü illərdə gedən döyüşlərdə şəhidlik zirvəsinə yüksəlir. Vətən müharibəsində isə Suqovşan istiqamətində gedən döyüşlər zamanı Bəcirovanın daha bir igid oğlu ərazi bütövlüyümüz uğrunda şəhid olur. Şövqi İsmailzadə 44 günlük müharibəsində şəhidlik məqamına yüksəlir. Şagirdlərin, müəllimlərin köməyi nəticəsində bax bu abidəni biz ərsəyə gətirdik. Eyni zamanda bizim kəndimiz 3 şəhid vermişdi. Biri 2 nəfər birinci Qarabağ müharibəsində, bir nəfər isə ikinci Qarabağ müharibəsində şəhid vermişik və digər şəhidlərimizin də Bərdə rayonundan ümumiyyətlə 58 nəfər şəhidin burada şəkili var və buna görə də biz bax bu həmin bugünkü tədbirdə buna görə keçirilir ki, biz onları anaq, onları yada salaq və onların ruhuna baş əyib Allah Taala'dan rəhmət diləyək. Məktəbin müəllim və şagird kollektivinin dəstəyi ilə şəhidlərin adının əbədləşdirilməsi üçün Bəcirovan kənd orta məktəbinin həyətində abidə kompleksi ucaldılıb. Abidədə Bərdə rayonundan vətən müharibəsində şəhid olan 58 şəhidin adı həkk edilib. Şəhid adlarının əbədləşdirilməsi yeniyetmələrin vətənpərvər ruhda böyüməsinə dəstək olacaq. Təşəkkür edirəm ki, bu cür şəhidlərimizi unutmurlar, unutdurmurlar və anırlar. Bugün məktəbimizdə şəhid abidəsinin açılışını təşkil eləmişdi. 3 şəhid Bəxtiyar Əhmədov, Əhmədoğlu, Abdullayev Şahin, Şahmalıoğlu 1992-ci ilin şəhidləridir və 2020-ci ilin şəhidi bizim oğlumuz İsmailzadə Şövqüdür. Həm də qürur vericidir ki, torpaqlarımızın məğmur düşmənlərinin əlindən qorunmasına görə canından keçdi, qanından keçdi. Abidənin açılışında məktəbin kollektivi, kənd sakinləri, Bərdə və Tərtər rayonlarından olan şəhid ailələrinin üzvləri və müharibə veteranları iştirak etdilər. Daşqın Abdullayev, Elşən Əhmədov, Nərbin İbrahimova, Bərdə.